dünyada kutupleşme ve bloklaşma prosesi gedir. Hatırlayırsa ben her zaman deyirdim ki yeni dünya nizamıyla bağlı, yani kurulma prosesiyle bağlı dünyada iki fikir var. İki grup ekspertler belə hesab edirlər ki, dünya müharibəsi olmadan yeni dünya nizamının kurulması mümkün değil. Bir grup ise belə hesab edirlər ki, dünya müharibəsi olmadan da lokal, uzaqbaşı, regional müharibələrlə uzun müddət çəksə de yeni dünya nizamının kurulması mümkündür. Bugün geldiğimiz nokta, yani dünyamızın bugün geldiği nokta Rusya-Ukrayna savaşı, Çin-Tayvan meselesi ve indi de yakın şartta başlayan bu proses gösterir ki, biz yeni dünya müharibəsinin aslanasında sadece olarak tərəflər birbaşa çokuşmaktan hala ki çekinirler, yayınırlar, esasen vəkalet müharibəsinə, asimetrik müharibələrə üstünlük verirler. Ama Evet. elinde sonunda ben düşünüyorum ki bu birbaşa karşı durmaya da getirip çıkarabilir. En azı bu risk indiki kadar hiç vakti güçlü olmuyor. Öyle diyordum ki hiç vakti indiki kadar dünya üçüncü dünya muharebesine. Ben diyordum dördüncü, çünkü ben soğuk muharebenin de dünya muharebesi hesabıyla. Dördüncü dünya muharebesine dünya hiç vakti bu kadar yakın olmuyor. Rusya Ukrayna savaşında strateji məğlubiyyətə düçar olduğunu anladı. O çalışdı ki, nüvə silahından istifadə təhdidiyle ABŞ başta olmaqla kollektiv qərbi təhdid eləsin. Gördü ki, bu kart işləmədi. Ondan sonra münaqişənin, müharibənin coğrafyasını NATO istiqamətində, NATO ölkələri istiqamətində genişləndirməklə təhdid eləməyə başladı. Gördü ki, NATO da bundan çəkinmir, qarşılıqlı adımlar atıldı. Tamam, bu adımları sadalamak istemiyorum. Siz yakından izliyorsunuz, bilirsiniz. Ve indi keçdi üçüncü bir xəttə. Yani taktiki nüvə silahı işlədə bilmir. NATO ölkələrinə müharibənin coğrafyasını genişlədə bilmir. Çünkü birbaşa her iki halda Amerika ile NATO ile toqquşmalı olacaktır. Bundan çəkinir. İndi keçdi üçüncü varianta. Qarşı durmanın coğrafyasını tamamıyla başka bir istiqamətdə genişlendirmeye cəhd edir. Burada hem geopolitik hem geostrateji sebepler vardır. Çin'e geldikdə isə Çin'de ön plana çıxır geoekonomik sebep. Hani sizin qeyd elədiniz bir kəmər bir yol stratejiyası. Ve bilirsiniz ki Amerika Birleşmiş Ştatları buna karşı kəskin mübarizə aparıb. Cənubi Qafqazda bizim bölgəmizdə bunun karşısının kəsmək cəhdləri var. Ona görə də Ermənistanda və Azərbaycanda diqqət edirsə, birazdan ola bilsin Gürcüstan da bura qoşulacaq. Mübarizə kəskinləşir, geopolitik mübarizə tərəflər hərəsi öz tərəfinə çəkmək istəyir və indi mübarizənin mərkəzi Ermənistana keçib. Ermənistan da bilirsiniz, İranla birbaşa bizim kimi qonşudur. İranla xüsusi yaxın münasibətlərdədir. Bu istiqamətdə keçməsi, yəni Çin də digər tərəfdən də bir tərəfdən Cənubi Qafqazda bir kəmər bir yolun qarşısını almaq istəyir. Burada Cənubi Qafqaz ölkələrinə nəzarəti ələ keçirmək istəyir. Onunla birlikdə də yola nəzarəti ələ keçirmək istəyir. Digər tərəfdən də Hindistan üzərindən yeni bir marşrut açmaq istəyir. Bir kəmər bir yola alternativ olarak. O kəmər nəzərdə tutulur ki, Hindistanla Birləşmiş Ərəb Əmirliyinə gələcək dəniz yolu, oradan quru yolu ilə Birləşmiş Ərəb Əmirliyi, Səudi Ərəbistanı, Yordaniya, İsrail üzərindən Hayfa limanından Yunanistanın Pire limanına çıxacaqdır və Avropaya gedəcəkdir. Başqa bir istiqamət, qarşıdurma istiqaməti xarici siyasətlə bağlıdır. Bilirsiniz ki, Rusya ve xüsusən də Çin indi Ərəb ölkələri ilə İranı barışdırmaq istəyir. Amerika Birleşmiş Ştatları isə Ərəb ölkələri ilə İsraili barışdırmaq istəyir. Və burada da bir qarşıdurma var. Və bu təbii ki İran üçün də ən xoşa gəlməz
senaryodur. Təsəvvür edin ki, bütün Ərəb ölkələri, axırıncı da bilirsiniz, Səudi Ərəbistanla İsrail arasında normallaşma prosesi ilə bağlı gedən danışıqlarda nə olar ki, yekun mərhələsindədir və bu İran üçün ən arzu olunmaz senaryodur. Yəni təsəvvür edin, bütün Ərəb ölkələri, böyük Ərəb ölkələri əgər İsraillə barışırsa, o zaman İran İsrail qarşısında təyilənəcək. Digər tərəfdən də Türkiyə ilə İsrail arasında normallaşma prosesi gedir. Yəni gördüyünüz kimi, mən tamaşaçıları çox yormaq istəmirəm, əsas məsələləri çalışıram deyim ki, burada həm geopolitik məsələ var, həm geostrateji, həm geoekonomik məsələ var, həm də geokültürəl məsələ var. İndi geokültürəl məsələ, oyunçular müxtəlif dinlərə və müxtəlif siyasi mədəni quruluşlara məxsus olduğuna görə bir qədər qarışır. Yəni bir tərəfdə quruqlaşıb demokratik ölkələr şərt olur, o bir tərəfdə qeyri-demokratik ölkələr. Yəni belə bir bölgü də var. Və qeyri-demokratik ölkələrin də başını Rusiya, Çin, İran və Şimali Koreya dörtlüsü çəkir hazırda. Yəni belə bir siyasi mədəni bir parçalanma da var. İndiki halda İsrail məsələsinin ortaya çıxması ən çox deməli Rusiya lazımdır. Həm gündəlik dəyişilir, bilirsiniz Ukrayna yardım məsələsində, onsuz da Amerika Birləşmiş Ştatlarında fikir ayrılığı var. Burada xüsusən də Kongresdə ciddi problemlər yaranıb. Üstəgəl İsrail məsələsinin, İsrailə yardım məsələsinin gündəmə gəlməsi həm gündəliyi dəyişir, beynəlxalq gündəliyi dəyişir, informasiya, psixoloji, savaş gündəliyini dəyişir, həm də yardım məsələsində. Belə hesab olunur ki, İsrail Amerika Birləşmiş Ştatlarına daha yaxın olduğuna görə strateji müttəfiqlər və Yahudi lobisi daha güclü olduğuna görə İsrailə yardım ehtiyacı nə qədər çox artarsa, o zaman Ukraynaya yardım etmək istəyənlərin sayı daha da azalacaqdır və yardımın miqdarı da azalacaqdır. Yəni, belə düşüncələr var. Yəni, bu dediklərim hamısı geopolitik, geostrateji, geoekonomik fondur, siyasi mədəni fondur. Eyni zamanda dediyim kimi, burada bu iqtisadi ticarət yolları məsələsi də var və orada bilirsiniz, Amerikanın dəstəklədiyi Hindistan, İsrail, Yunanistan xətti, o xətti mən dedim. Türkiyənin öz buna alternativ bir xətti var. Qalxınma yolu deyirlər. Bəsrə körfəzindən, yəni Bəsrədən İraq ərazisindən, cənubdan şimala Türkiyə doğru keçməkdən, Türkiyə üzərindən o ənənəvi bir kəmər bir yola qoşulmaq məsələsi var. Eyni zamanda bir kəmər bir yolu Çinin Pakistanın Qvadar limanı üzərindən okeana çıxmaq məsələsi var. Hindistanın İranda Çabahar limanından çıxmaq məsələsi var. Yəni, həm bu geopolitik, geostrateji, geoekonomik, geokültürəl məsələlər var. Gördüyünüz kimi həm də siyasi mədəni, xarici siyasət məsələləri var. Ticarət, iqtisadi məsələlər var. Enerji, ticarət, nəqliyyat, logistika yollarına kontrol məsələsi var. Yəni, bir sözlə, yeni dünya nizamı quruculuğu, beynəlxalq münasibətlər quruculuğu prosesi gedir və tərəflər hərəsi öz düzənini qurmaq istəyir, öz nəzarət zonasını genişləndirmək istəyir.